Bura İmişlidə ən böyük istixana təsərrüfatıdır. 4,5 hektar ərazinin bir hissəsində avqustda pomidor ştilləri əkilib. Ştillər Hollandiyadan gətirilib. Bugünə kimi bütün aqrotexniki qulluqlar ardıcıl olaraq yerinə getirilib. Artıq məhsul yetişmək üzrədir. Təxminən 10 gündən sonra məhsul dərimi başlayacaq. Bu pomidorun sortu diagram bu sortudur. Bundan əlavədə əlavə çeşidlərimiz var. Biz istəyirik ki, biraz da irəliləyişimiz müsbət olsun və keyfiyyətli məhsul əldə eləyək. Bu təsərrüfatdan təxminən 350-400 ton məhsul götürmək niyyətindəyik. Təsərrüfatın bu bölməsində isə fərqli sort əkilib. Ümumən əkin üçün seçilən sortlar həm məhsuldarlığı, həm dadına və keyfiyyətinə, həm də ixrac potensialının yüksək olması ilə seçilir. Bu təsərrüfatı birinci növbə bunun şumlanması, peyinlənməsi, kübrələnməsi, ərsiyə gətirilməsi haradasa bizə bir ay müddətində buna əziyyət çəkmişik. 2 hektar yerdə 50 min ştildə əkilib. Bu günləri ştillərimiz hamısı normal, güllüyü, məhsulları vermək üzrədir. Onlara xüsusi qulluq odur ki, onlarda yaranan hər hansı ki, onun böyrələrində pöhrələr zatlar var, onları biz orada götürürük ki, onun keyfiyyətli alınsın malımız. Bu ilə qədər istixanada yetişdirilən məhsulun böyük hissəsi xarici ölkələrə, əsasən də Rusiyaya ixrac olunurdu. Amma Rusiya-Ukrayna müharibəsi bu bazarı da vurub. Amma pomidorun satışında çətinlik gözlənilmir. Çünki məhsullar orqanik olduğuna görə alıcı tələbatı da var. İstixanada ştillərin tozlandırılması təbii üsulla aparılır. Bu məqsədlə arılardan istifadə olunur. Bir hektar əraziyə 10 qutu arı yeşiyi yerləşdirilib. Bundan əlavə torpağa da ancaq üzü gübrə verilir. Bu da keyfiyyətə müsbət təsir edir. Suvarma üçünsə damcılı sistem qurulub. Demək olar ki, artıq becərmək işləri başa çatıb. Hal-hazırda pomidor bitkisində gördüyünüz kimi yəni çiçəklənmə dövrüdür. Bu pomidor bitkisində nə qədər ki inkişaf var, nə qədər ki bunların üzərində yəni çiçək əmələ gəlir. Yəni bu çiçəklərin mayalanma prosesində həyata keçirilməsi üçün hökmən bu arılardan istifadə olunmalıdır. Müsbət təsiri bunun ondan ibarətdir ki, yəni ki məhsuldarlığın artmasına böyük bir töhfə verəcək. İmişlidə 4 hektar 75 sot ərazidə istixana fəaliyyət göstərib. Bunun 3 hektar 95 sotunda pomidor, qalanında xiyar əkilib. Ötən qış bu istixanalardan 300 ton pomidor, 31 ton xiyar istehsal olunub.